Azərbaycan Televiziya və Radio Verilişləri Qapalı Səhmdar Cəmiyyəti qurumun bir neçə əməkdaşının uğurluq etdiyi üçün işdən çıxarılması ilə bağlı yayılan məlumatlara münasibət bildirib. AzTV-nin Sosial Media və İctimaiyyətlə Əlaqələr şöbəsindən verilən məlumata görə 9 sürücü Qapalı Səhmdar Cəmiyyətindən yanacaq uğurluq edib və buna görə də işdən azad olunublar. Həmin sürücülərin törətdiyi əməllər konkret faktlarla avtomobillərə quraşdırılan avadanlıqlarla sübuta yetirilib. Hazırda Qapalı Səhmdar Cəmiyyəti həmin şəxslərdən 8-i barəsində Səbail rayon polis idarəsinə və digər barəsində isə Laçın rayon məhkəməsinə müraciət göndərib.